Herkese selam. Bugünkü dersimizde seslerin enharmonik beraberliğini anlatacağım. Yani yine meşhur diyezlerden ve bemollerden. Dersimize geçmezden evvel bu kimi videoların ardından gelmesi için kanala abone olup videoları beğenip paylaşsanız bir ayrı sevindirersiniz. Öyleyse başlayalım. Enharmonik beraber seslerin tarifi bu formadadır. Hal-hazırda ekranda görürsünüz. Eyni ses yüksekliğine malik olan, lakin yazılışı farklı olan, elbette ki yazılışı farklıdırsa, demek ki hem içinde müxtəlif adlara malikdirlər. Yazılışı farklı olan pillələrə enharmonik, beraber pillələr deyilir. Bilirəm, hal-hazırda bu tərif sizə bir qədər mürəkkəb gələ bilər, amma narahat olmayın, heç də burada mürəkkəb bir məsələ yoxdur. Sadəcə bu cümlənin nə olduğunu izah etməyə keçməzdən əvvəl sizdən çox xahiş edirəm. Bundan əvvəl izah etdiyim tonlar və yarım tonlar dərsinə, həmçinin alterasiya işarələrinə aid çəkdiyim iki dərsə, eyni zamanda səslərin hərfi və hecai yazılışına, həmçinin də oktava səslərinin hərfi və hecai yazılış dərsinə baxmanızı tövsiyə edirəm. Aşağıya bütün bu dediyim dərslərin linklərini yerləşdirəcəm. Mütləq formada həmin dərslərə baxmalısınız ki, bu dərsi daha yaxşı başa düşəsiniz. Çünki mən həmin dərslərdən birində demək olar ki, bu dərsi izah etmişdim. Biz bugün sadəcə tərifi tam dəqiqliklə aydınlaşdırmış olacaq. İndi ümid edirəm ki, həmin dərslərə baxmışsınız və həmin dərslər sizə aydındır. Beləliklə, bugünkü dərsimizə keçid ala bilərik. Əvvəlcə dərsin adında gördüyünüz enharmonizm sözünü aydınlaşdıracaq. Amma əlbəttə ki, bu enharmonizm sözünü aydınlaşdırmaq üçün biz temperatsiyalı quruluşun nə olduğunu xatırlayaq. Temperasiya olunmuş quruluşun nə olduğunu bundan əvvəlki dərslərdə izah etmişdim. Sadəcə indi bir qədər geniş izah etmiş olacağım. Enharmonizm dediyimiz anlayış temperasiyaya əsaslanır. Temperasiya demişdik ki, bərabər köklənmədir. Yəni, yarım tonlar və tonlar dərsindən xatırladığımız kimi, klaviaturada hər səs özündən sol tərəfdə yerləşən səsdən yarım ton zildir, özündən sağ tərəfdə yerləşən səsdən isə yarım ton bəmdir. Yəni, iki qonşu səs arasındakı ucalıq fərq məsafəsi yarım tona bərabərdir. Yəni, məsələn, bu notu götürək, hansı ki, bu not birinci oktavanda o notudur. Bu notun sağ tərəfində bu qara pillə yerləşir, sol tərəfində bu ağ pillə yerləşir. Bu pillə həmin bu qara pillədən yarım ton bəmdir, bu pillə bu ağ pillədən yarım ton zildir. Mən buna alterasiya işarələrinə aid çəkdiyim ikinci dərsdə aydın formada izah etmişdim. Bütün pillələrə orada aydınlaşdırmışdım. Burada ifadə etməyə çalışdığım fikir temperasiyalı olunmuş quruluşun nə olduğunu izah etməkdir. Yəni, klaviaturada istənilən səs özündən əvvəlki səsdən yarım ton zildir, özündən sonraki səsdən yarım ton bəmdir. Yəni, özündən əvvəlki səsdən 4-də 1 qədər zil, özündən sonraki səsdən 4-də 1 qədər bəm və yaxud da ki 1 ton qədər bəm və yaxud da ki 1 ton qədər zil deyil. Bunu nəyə görə xüsusilə vurğulayıram? Çünki bu kimi hallar var. Bəzən, xüsusilə də bu şərq aləminə aid olan alətlərdə biz bunu müşahidə edə bilirik. Yəni, iki qonşu səs arasındakı ucalıq fərq məsafəsi bir tonun 3-də 1-i qədər də ola bilər, bir tonun 8-də 1-i qədər də ola bilər, bir tonun 4-də 1-i qədər də ola bilər. Yəni, bütün alətlərdə həmin o yarım ton məsafəsini müşahidə etməyə bilərik. Yarım tondan daha qısa olan məsafəni müşahidə etmək mümkündür. Bu fortepianoda belə deyil. Fortepianoda bütün səslərin arasındakı ucalıq fərq məsafəsi yarım tona bərabərdir. Məsələn, bizim alətlərdə də bunu biz müşahidə edə bilirik. Nümunə olaraq, tar alətini göstərə bilərəm ki, orada iki səs arasındakı məsafənin yarım tondan daha qısa olduğu məqamları müşahidə etmək mümkündür. Əlbəttə, hal-hazırda tar alətində temperatura olunmuş əsərləri də ifa etmək mümkündür. Amma orada biz yarım tondan daha az olan məsafələri də müşahidə edə bilirik. Bu tar alətində belədirsə, fərqli alətlərdə biz bunu fərqli formada müşahidə edirik. Yəni, bəzi alətlərdə 4-də 1 qədərdirsə, bəzi alətlərdə biz 3-də 1 qədərini müşahidə edə bilərik, bəzən 8-də 1-i müşahidə edə bilərik. Ən kiçik fərq məhz 8-də 1 fərqidir, hansı ki onlara da kommalar deyilir. Yəni, fərqli alətlərdə bu kimi halları müşahidə etmək mümkündür. Lakin bu fortepiano klaviaturasına belə deyil. Yəni, bir daha qeyd edirəm, fortepiano klaviaturası temperatura olunmuş quruluşdur. Orada hər səs özündən əvvəlki səsdən yarım ton zildir, özündən sonraki səsdən yarım ton bəmdir. Gəlin indi fortepiano klaviaturasında bu enharmonik bərabər səslərin nə olduğunu aydınlaşdıraq. Əvvəlki dərslərdən də bilirik ki, ağ pillələrin özlərinin müstəqil adları var. Qara pillələrin özlərinin müstəqil adları yox idi. Yəni, qara pillələri biz ağ pillələr və alterasiya işarələrindən istifadə etməklə adlandırırdıq. Deməli, hər hansısa bir qara pilləni qonşuluğunda yerləşən ağ pillələri yarım ton və ya 1 ton
zilleştirmekle veya benleştirmekle adlandırırdık. Mesela bu qara pilləni götürək. Bu qara pillə iki ağ pillənin arasında yerləşib. Bu not bildiyimiz kimi do notudur. İki qoşa qara pillənin sol tərəfində yerləşən pillə do notuydu. Bu pillə isə re notudur. Beləliklə, bu qara pillə do notundan yarım ton zildi, re notundan isə yarım ton bəmdir. Beləliklə, mən bu səsə həm do diyez deyə bilərəm, çünki diyez səsi yarım ton zilləşdirirdi və bu qara pillə do-dan yarım ton zildi. Həmçinin re bemol də deyə bilərəm, çünki re-dən yarım ton bəmdir. Yəni, hər bir qara pillənin özünün səs ucalığı var, amma müstəqil adı yoxdur. Onu da adlandırmaq üçün ağ pillələrdən və alterasiya işarələrindən istifadə etdik. Ekranda hal-hazırda görünüz həmin o ki yazılır, məhz klaviaturada bu səsin mövqeyini göstərir. Mən birinci oktavanın do diyezini yazmışam. O səs də bu səsdir. Mən birinci oktavanın re bemolunu yazmışam. Həmin səs də bu səsdir. Həmçinin siz hal-hazırda ekranda si dubl diyezi də görürsünüz. Si dubl diyez də çıxsa qarşımıza, məhz biz bu notu ifa edəcəyik. Çünki fikir versək əgər bu qara pillə bu do notundan yarım ton zildirsə, bu si-dən isə bir ton zil olmuş olacaq. Beləliklə, mən bu qara pilləni yazıda ifadə etmək üçün si dubl diyez yazısından da istifadə edə bilərəm. Yəni, si notunu yazıb, onun qarşısına dubl diyez işarəsini əgər qoyuramsa, deməli ki, mən klaviaturada məhz yenə bu pilləni ifa etməliyəm. İndi isə gəlin, mənim dərsin əvvəlində səsləndirdiyim tərifə bir daha qayıdaq. Eyni səs yüksəkliyinə malik olan, lakin yazılışı fərqli olan pillələrə enharmonik bərabər pillələr deyilir. Yəni, mən bu pilləni do diyez kimi də yazdım, re bemol kimi də yazdım. Həmçinin də si dubl diyez kimi də yazdım. Beləliklə, enharmonik bərabər ifadəsi o deməkdir ki, 3 fərqli adda pillə eyni səs yüksəkliyini ifadə edə bilir. 3 fərqli yazılışda biz klaviaturada bir pillənin mövqeyini göstərə bilərik. Gəlin indi qara pillədən başlamışkən digər qara pillələrə nəzər salaq. Məhz bu qara pillə. Ekranda gördüyünüz kimi həm re diyez kimi yazmışam, həm mi bemol kimi yazmışam. Yəni re diyez yazılışı da sizin qarşınıza çıxsa bu pilləni ifadə edəcəksiniz, çünki re-dən yarım ton zildir. Mi bemol yazılışı da çıxmış olsa siz bu pilləni ifadə edəcəksiniz, çünki mi-dən yarım ton bəmdir. Həmçinin fa səsindən bir ton bəmdir. Yəni fa dubl bemol yazısı da çıxmış olsa siz bu pilləni ifa etmiş olmalısınız. Daha sonra bu pillə həm fa diyezdir, fa-dan yarım ton zildir. Həm sol bemoldur. Eyni zamanda da mi-dən bir ton zildir. Yəni, fa diyez dedikdə də bu pillədir, sol bemol dedikdə də bu pillədir. Mi dubl diyez dedikdə də bu pilləni ifa etməlisiniz. Bu pillə. Bu pillənin sadəcə iki cür yazılış qaydası var. Bir sol diyez kimi yaza bilərik, bir də lə bemol kimi yaza bilərik. Daha sonra bu pillə. Lə diyezdir, si bemoldur. Lə-dan yarım ton zildir. Si-dən yarım ton bəmdir. Eyni zamanda buradakı do səsindən isə bir ton bəmdir. Beləliklə, bu pillənin yazıda lə diyez kimi göstərə bilərəm, si bemol kimi göstərə bilərəm və do dubl bemol kimi göstərə bilərəm. Gəlin indi bu məntiqə əsaslanaraq ağ pillələr də adlandıraq. Bəli, ağ pillələrin özlərinin müstəqil yazılış qaydası, yəni müstəqil adları var. Amma onları da öz ətraflarında olan ağ pillələr və alterasiya işarələrindən istifadə etməklə də adlandıra bilərik. Eyni ilə qara pillələrdə tətbiq etdiyimiz məntiq kimi. Elə isə başlayaq. Bu donun qonşuluğunda əsas pillələrdə yuxarıda re yerləşir, aşağıda si yerləşir. Re-dən bir ton bəmdir, si-dən yarım ton zildir. Demək ki, mən bu pilləni yazıda re dubl bemol kimi də göstərə bilərəm. Çünki re-dən bir ton bəmdir, dubl bemol də səsi bir ton bəmləşdirirdi. Yəni, re dubl bemol yazısı sizin qarşınıza çıxırsa, siz artıq re-ni yox, re-dən bir ton bəm olan səsi ifa etməlisiniz. Yəni, bu səsi. Eyni zamanda da bu pillə si-dən yarım ton zildir. Yenə də sizin qarşınıza əgər si diyez yazısı çıxırsa, siz yenə də bu do notunu ifa etməlisiniz. Orada da bəstəkar məhz bu notun ifa olunmasını sizdən tələb edir. Daha sonra re pilləsi. Özünün müstəqil adı re-dir. Lakin yazıda həmçinin biz onu mi dubl bemol kimi də yaza bilərik, do dubl diyez kimi də yaza bilərik. Daha sonra mi pilləsi. Özünün müstəqil adı mi-dir. Eyni zamanda bu pilləni klaviaturada göstərmək üçün biz re dubl diyez kimi də yaza bilərik,
fa bemol kimi de yazabiliriz. Çünkü mi ile fa arasındaki mesafe yarım tondu. Ona göre de biz orada fa dubul bemolden istifadə etmirik. Məhz fa bemolden istifadə edirik. Daha sonra fa pilləsi. Mi'den yarım ton zildir, soldan bir ton bəndir. Beləliklə, fa'nın özünün müstəqil yazılışından başqa və adından başqa biz onu mi diyez kimi de yazabilirik. Sol dubul bemol kimi de yazabilirik. Sol səsi. Fa'dan bir ton zildi, la'dan bir ton bəmdi. Beləliklə, sol səsini həmçinin fa dubul diyez kimi de yazabilirik. La dubul bemol kimi de yazabilirik. La səsi. Si'dan bir ton bəmdi, soldan bir ton zildir. Beləliklə, la'nı biz həmçinin sol dubul diyez kimi de yazabilirik. Eyni zamanda si dubul bemol kimi de yazabilirik. Sonuncu ağ pilləmiz isə si pilləsidir. Hansı ki bu pillə la'dan bir ton zildir, do'dan isə yarım ton bəmdir. Beləliklə, si pilləsini özünün müstəqil yazılışından fərqli olaraq həmçinin la dubul diyez kimi de yazabilirik, do bemol kimi de yazabilirik. Bir məsələyə də aydınlıq gətirmək istəyirəm. Ola bilsin ki, indi fikirləşirsiniz ki, bu niyə lazımdır? Bəlkə də hətta fikirləşirsiniz ki, bəstəkar məsəl üçün bu qara pillərini ifa etməyimizi bizdən istəyirsə, onda ürək istəyəndə do diyez yazır, ürək istəyəndə re bemol yazır, ürək istəyəndə si dubul diyez yazır. Bu belə deyil. Onların nə zaman hansının yazılmasının müəyyən qanuna uyğunluğu var. Burada xromatizm və diatonizm məsələsi var. Hansı ki, bu da əslində elementar nəzəriyyənin, eyni zamanda da elementar nəzəriyyədən bir qədər mürəkkəb olan harmoniyanın əsasını təşkil edir. Deyirəm, gələcəkdən xəbər vermiş oldum, amma diatonik və xromatik yarım tonlarda, tonlarda bilmək vacibdir ki, bəstəkarın nə zaman, necə adlandırdığının səbəbini özümüz üçün aydınlaşdırmış olacaq. Yəni, qısa olaraq, burada xromatizm və diatonizm məsələsi xüsusi rol oynayır. Ümid edirəm ki, bütün bu dediklərim sizə aydın olmuş oldu. Əgər hansısa suallarınız yaransa, aşağıya şərh olaraq yaza bilərsiniz. Əlimdən gəldiyi qədər cavablandıracağım. Bu dərsimiz də bu qədər. Növbəti dərs videolarında görüşənə dək. Sağlıqla qalın. Bərabərliyinlə danışacağam. Yəni yenə o məşhur dizlərdən və bemollərdən. Ola bilsin ki, indi fikirləşirsiniz ki, bu niyə lazımdır? Bəlkə də hətta fikirləşirsiniz ki, bəstəkar onda istədiyi zaman, məsəl üçün bu qara pillərini ifa etməyimizi bizdən istəyirsə, onda ürək istəyəndə do diyez yazır, ürək istəyəndə re bemol yazır, ürək istəyəndə si dubul diyez yazır. Bu belə deyil.